Salam əziz dostlar, xoş gəltdiniz hər birinizə. Allahın rəhməti və bərəkəti üzərinizə olsun. Bu gün İslam mədəniyyəti dərsimizdə Hz. Peyğəmbər sallallahu əleyhi və səlləmin bəşəriyyət üçün üsveyə-i Həsənə, yəni ən gözəl örnək oluşundan söhbət açacağıq. Bu bir həqiqətdir ki, insan doğulduğu andan etibarən bütün sahələrdə Nümunə alacağı örnəklərə ehtiyac hiss edir. Çünki biz din, əxlaqi keyfiyyətlər, vərdişlər və bu kimi həyatı formalaşdıran fikir, inans və fəaliyyətləri daim bizə göstərilən nümunələr əsasında öyrənirik. Bir uşaq ata-anasının danışdığı dildə, dil açar və ömrünün sonuna qədər onların danışdığı dildə, yəni ana dilində danışar. İkinci bir dili öyrənmək üçün də yenə başqa o dildə danışan nümunələrə ehtiyacımız var. Övlad valideynlərinin sahib olduğu vərdişləri, alışqanlıqları, onların oturub durma tərzi lərini öz həyatında tətbiq edərək yeni bir vərdişə çevirməkdədir. Bəli, insan tərbiyəsində bir sıra ona təsir edəcəy amillər vardır və bu amillərdən biri də məs nümunə alma özəlliyidir. İnsan təbiətində mövcud olan nümunə alma, başqalarını təqlid etmək xüsusiyyəti zaman keçdikcə hərnə qədər biz bu xüsusiyyətdən uzaqlaşdığımızı və bu xüsusiyyətin zəiflədiyini söyləsək də, əslində ömrümüzün sonuna qədər bizdə mövcudluğunu qoruyub saxlayır. Yəni biz doğumumuzdan ölümümüzə qədər kimlər isə təqlid etmək, örnək və nümunəvi insanlardan nümunə almaq məcburiyyətindəyik. Məsələn, geyim sektorunda moda və dəb adı altında insanlara göstərilən nümunələr nəticəsində bütün bütün dünyanın demək olar ki, eyni tərzdə geyinməsi insanın əslində təqlidçilik ruhundan əsla və əsla uzaqlaşa bilmədiyini və ömrünün sonuna qədər örnək nümunə alma ehtiyacı içərisində yaşadığının bir göstəricisidir. İnsanı yaradan, ona bu xüsusiyyəti verən, bəxş edən və insanı hər kəsdən daha yaxşı tanıyan Allahu Teala məsbukh xislətimizi, bu təbiətimizi bildiyi üçün bizlərə, bəşəriyyətə sadəcə ilahi kitabları göndərməmiş, o kitabların canlı nümunələri olan peyğəmbərləri də göndərmişdir. Allahu Teala istəsəydi, əlbəttə ki, sadəcə ilahi kitabları göndərər və bizlərə əmr və yasaqlarını bildirərək onlara tabe olmamızı, yasaklarından uzaqlaşmamızı, qaçmamızı əmr edə bilərdi. Lakin Rəbbimiz bizə eyni zamanda o kitabların canlı nümunələri olan peyğəmbərləri də göndərmişdir. Və hər bir peyğəmbər insanlıq üçün əxlaq baxımından, yaşayış baxımından ən gözəl nümunələri sərgiləmişlər. Allahın kainata qoymuş olduğu bir sistem var. Buna sünnətullah deyirik. Yəni ilahi qanuna uyğunluq Allahın qanunları bu mənada səmavi dinlər Allahın bəşəriyyətə töhfə etdiyi ilahi bir sistemdir. Hər bir peyğəmbər müəyyən zaman və qövmələrə göndərilərək məhz həmin çağda yaşayanlara xitab etmiş və bu yolla İslam silsiləsi davam etmişdir. Nəhayət, Hz. Məhəmməd sallallahu əleyhi və səllamin göndərilməsi ilə din tamamlanmışdır. Və Allahın qoymuş olduğu bu sistemdə insanların peyğəmbərlərdən örnək alması əsas götürülür. İslam dininin eyni zamanda mədəniyyətinin səciyyəvi xüsusiyyətlərindən biri də məs peyğəmbər sallallahu əleyhi və səlləm-in əxlaqından, onun nümunəvi həyatından örnəklər almağa bağlıdır. Rəbbimiz Quran-ı Kərimdə Hz. Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında bizə belə buyurur. Onu bizə belə tanıdır. Ləqad kanə lakum fi Rasulillahi usvatun hasenatun liman kana yarəllaha vəl-yawmal-axir və zəkəra Allaha kəsirən Şübhəsiz ki, sizdən Allaha və axirətə qovuşmağı umanlar və Allahi çox zikr edənlər üçün Allahın Rəsulunda üsvə-i həsənə, yəni ən gözəl nümunə vardır. Cəbbimiz Hz. Peyğəmbər sallallahu alayhi və salləmin ən gözəl nümunə olduğunu biz qullarına Quran-ı Kərimdə beləcə bildirir. Hz. Ayşə anamız radiyallahu anha-dan Əsab-ı Kiram bir gün soruşur: "Ya Ayşə, Hz. Peyğəmbərin əxlağı nə idi?" Ayşə anamız suala-sualla cavab verir: "Siz heç Quran oxumursunuzmu? Rəsulullahın əxlağı əlbəttə ki Quran idi." Bu mənada Hz. Peyğəmbər sallallahu alayhi və salləmin həyatına baxsaq Həqiqətən də Quran-Kərim-in canlı halını onun həyatında görmək mümkündür. Eyni zamanda Quran-Kərimi oxusaq Peyğəmbər sallallahu əleyhi və səlləm-in yaşadıqlarının yazılı halda orada öz əksini tapdığını görə bilərik. İnsan fitrətində nümunə almaq, örnək götürmək xislətinin olduğunu qeyd etdik. Və bu da bir həqiqətdir ki, dünyada bir-birinə zidd qütblərdə yaşayanların bir-birinə örnək, örnək təşkil etməsi mümkünsüzdür, qeyri-mümkündür. Məsələn, hakim məhküma, məhkum hakimə əsla nümunə ola bilməz. Eyni zamanda ömrünü yoxluq içərisində keçirən, 5 quruş çörək pulu üçün həyatını fəda edən bir yoxsulun zəngindən alacağı bir o qədər nümunəvi davranışlar yoxdur. Həmçinin zənginin də yoxsuldan alacağı bir örnək yoxdur. Lakin əzəz Peyğəmbər sallallahu əleyhi və səlləmin böyüklüyü ondan ibarətdir ki, Allah tuala Resulullah sallallahu alayhi ve sellemi cəmiyyət daxilində ən aşağı təbəqə olan, insanların nəzərində ən aşağı təbəqə olan yetimlikdən böyüdərək bütün mərhələləri keçirərək e, cəmiyyətin ən üst təbəqəsi olan dövlət başçılığına qədər ucaltmış və bir peyğəmbər olaraq Rəsulullahın həyatının bütün mərhələlərini bütün insanlığa, bütün bəşəriyyətə örnək olaraq təqdim etmişdir. Əgər yetim isən, Peyğəmbər sallallahu əleyhi və salləmin hələ dünyaya gəlmədən atasını itirdiyini, e, körpəyikən anasını itirərək babasının və əmilərinin himayəsində qaldığını ağlından çıxarma. Əgər gənc isən, Peyğəmbər sallallahu əleyhi və salləmin e, Məkkəlilər tərəfindən el-Əmin deyə ləqəb vəsfiləndirilən o namuslu, əxlaqlı, tərbiyəli gənçlik həyatından örnək ala bilərsən. Əgər tələbə isən, Peyğəmbər sallallahu əleyhi və səlləmin Cəbrayil əleyhissalamın önündə Quran-ı Kərimi təəllim edərkən, öyrənərkən bir tələbəliyini özünə nümunə götürə bilərsən. Əgər müəllim isən, Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləmin əshabına Qur'anı, İslamı və insanlığı öyrədərkən riayət etdiyi xüsusları sən də həyatına gətirərək onlara riayət edə bilərsən. Əgər tacir isən, var dövlət qazanmaq artınca düşmüsənsə, həzrət Peyğəmbər sallallahu əleyhi və səlləmın ticarət həyatından halala harama riayət edən o dürüst əxlaqından nümunələr götürə bilərsən. Əgər bir ailə başçısısan, Rəsulullah sallallahu əleyhi və səlləm sənin üçün ən gözəl örnəşdir. Çünki heç bir kişi öz xanımını həzrət Peyğəmbər sallallahu əleyhi və səlləmni sevdiyi qədər sevə bilməz. Heç bir kişi öz xanımına, həyat yoldaşına Hz. Peyğəmbər sallallahu alayhi və sallamın göstərdiyi ehtiramı göstərə bilməz. Çünki bunun ən gözəl nümunələrini Rəsulullah sallallahu alayhi və sallam yaşadı və heç bir xanım ərini Hz. Peyğəmbər sallallahu alayhi və sallamı sevən Xadice anamız qədər sevə bilməz. Heç bir ata öz övladını Rəsulullahın qızı Hz. Fatiməyə olan sevgisi qədər sevə bilməz. Heç bir övlad Rəsulullahın qızı Həzrət Fatimənin peyğəmbərimiz sallallahu əleyhi və səlləm sevdiyi qədər öz atasını, valideynini sevə bilməz. Əgər bir yaxınımızı itirmişiksə, çox sevdiyi xanımı Həzrət Xədicəni, sevdiyi əmsi Həzrət Həmzəni və gözbəbəyi olan övladlarını itirən Rəsulullah sallallahu əleyhi və səlləmin təsəlli və təmkin dolu halı bizim üçün ən gözəl nümunədir. Əgər məğlub olmuşuqsa Uhud dağının ətəklərində məğlubiyyəti dadan, lakin Rəbbinə təslim olan, ona təvəkkülündən zərrə-qədər ayrılmayan, hər şey səndəndir ya Rəbb deyərək Allaha bağlı olan peyğəmbər sallallahu əleyhi və səlləm bizim üçün bir nümunədir. Və əgər qalıb isək, Rəsulullah sallallahu əleyhi və səlləmin Məkkə-i Mükerraməni fəth edərkən dəvəsinin belində səcdə edərcəsinə Allah'a təslimiyyətlə Məkkəyə girişi bizlər üçün bir nümunədir. Çünki Rəsulullah sallallahu əleyhi və səlləm həyatının hər anında Allahın nəzarəti altında yaşadığının fərqində idi və həyatının hər anı bizim üçün nümunədir, nümunədir. Rəbbimiz peyğəmbər sallallahu əleyhi və səlləmin bu şəkildə örnək xüsusiyyətindən bəhs edir bizlərə nümunə olduğundan bəhs edir. Bəs bu zaman bizim üzərimizə düşən vəzifə nədən ibarətdir? Bizim üzərimizə düşən vəzifə Rəsulullahın bu örnək əxlaqına tabe olmaqdır. Çünki Qurani-Kərimdə Allahutaala "Qul in kuntum tuhibbuna Allaha fattabi'uni yuhibbukumullah və yaghfir lakum dhunubakum" buyurur. Ey Rəsulum, de ki, əgər siz Allahı sevirsinizsə, mənə tabe olun ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Bəli, Allahın bizi sevməsi, günahlarımızı bağışlaması, hər iki dünyada səadət daxilində yaşamağımız Allahın rəsuluna tabe olmamıza bağlıdır. İnsan örnək və nümunəvi davranışlara heyrandır. Elə isə özümüz üçün Peyğəmbər sallallahu əleyhi və salləmin nə qədər örnək və nümunəvi bir insan olduğunu Əsla unutmamalıyıq. Eyni zamanda övladlarımıza Peyğəmbər sallallahu əleyhi və səlləmin nümunəvi həyatını örnək göstərməliyik. Quran-Kərimdə Allahutaala Peyğəmbər əxlağından uzaqlaşanların, Peyğəmbər yolundan uzaqlaşanların acı ağibətini belə xəbər verir. Və ya umme ya'ddu zalimu ala yedeh yaqulu ya laytan ittakhadhtuma ar-rasul sabila. Qiyamət günü özünə zülm edənlər qorxudan əllərini, barmaqlarını cəmləzəklər və deyəcəklər ki, keşki Allahın Rəsulunun yolundan gedəydim. Onunla eyni yolu yeriyəydim. Bəli, qiyamət günü belə deyənlərdən olmamaq üçün Allahın biz insanlara, biz bəşəriyyətə ərməğan etdiyi və üsveyi həsənə olaraq ən gözəl nümunələrlə bizlərə təqdim etdiyi Hz. Peyğəmbər sallallahu əleyhi və səlləmin o gözəl əxlaqından əxlaqlanmaq məcburiyyətindəyik çünki Rəsulullah olmadan İslam dini də olmaz İslam mədəniyyəti də olmaz MÜZİK